başımız o qədər girinci olub ki, bu məsələ ilə, Annanın məsələsi ilə, bugün Annanın məsələsi ilə bağlı bir insan da gələcək studiyamıza. Deyəcəkləri var. O deyir ki, mən qapı arxasından danışmaq istəyirəm, amma mən tamaşaçılarıma buradan səslənmək istəyirəm ki, bax, bir adam qapı arxasından danışanda sizə necə təsir bağışlayır? Əminəm ki, evdə oturub düşünürsünüz ki, bu qapının arxasında danışan adam görəsən kimdir? Niyə çıxmır efirə? Məqsədi nədir? Niyə qapalı danışır? Niyə arxada danışır? Mən bunu bilmirəm, amma ki, hər halda mən də hörmətlə yanaşıram. Mən istəmirəm ki, insanlara baskı eləyəm, onların ixtiyarındadır bu. Əgər mənə gəlirsə, bir tərəfdən mənə söylür ki, qardaş, mən gəlmişəm, danışacam, amma mən gizli danışacam, deyir. Niyə gizli danışacaq, onu anlamıram. Yəni, burada gizlədiləcək nə var ki? Məsələn, bir Günay vardı yadındadır, sən qoymurdun onu gəlməyə. Əlbəttə. Sonradan gəldi, maskalı gəldi, oturdu. Amma sonradan sənə görə mən onu dəvət eləyə bilmədim. Məhz sənə görə. Zər mən, çox sağ ol. Allah razı olsun ki, sən hər zaman mənə arxa... Sən bilirsən, mən hər zaman... Siz mənə arxa dayaq çıxdınız. Mən nə dedim, onu etdiniz. Amma Günay xanım, gəlməksi problemdir, gəlsin. Mən nə deyə bilərim? Məncə qoy gəlsin. Gəlsin. Amma gəlsin. Heç olmaya, Allahın yolunda mənə elədiyini sərsi günü deməsin ki, bunu səyləmişəm, burnundan gəlsin. Mən demirəm, mənə dəstək olub, adam başı üstündə Allah var, paltar verib, sonra kartıma 5-dən 3-dən pul atıb, amma mən anam itən günü o mən başıma daqqıllatmağı bir də canlıya açıb, deyək ki, şükür Allaha, göz yaşlı qaldı. Onu mən götürə bilmərim. Ana deyək, anaya necə Allaha şükür eləyə bilərsən? Lab mənə nə eləmsən, burnumdan gəlsin, zərər yoxdur. Amma anadır. Yəni, bilirsən, o insanların bura mütəmadi gəlib getməsinin anla. Bax, mən bir şey söyləyim. Biz bir yola çıxmışıq. Biz bu mübarizədəyik. Biz bu axtarışın ardındayıq. İndi çoxu yorulur baxanda, çoxu əsəb keçirir. Amma bizim özümüz üçün də maraqlıdır ki, həcə, bu adam haradadır? İynə deyil ki, yoxa çıxsın. Bir insan yoxa çıxıb. Bir adam həyatda itib. Mən burada hər kəsin olmasını istəyirəm. Bax, sənin bacı qardaşlarının olmasını istəyirəm. Niyə də yox? Danışsınlar qoğul. Mən qardaşımın yoldaşı ilə qardaşım oğlu gəlib, burada mən demək istəyirəm ki, mənim yanımda olmağızı istəyirəm, mənə heç vaxtı incirməsinlər. Mən demirəm, onların əli var, amma mənim yanımda olsunlar, mənə dəstək olsunlar, mənim əlimdən tutsunlar ki, bu yola çıxın, mən anamı axtarım. Anna, bax, hələ onlar efirə gəlməyiblər və heç nə danışmırlar. Sən nə bilirsən ki, sənin yanında olmayacaqlar? Bilirəm, yanımdadırlar onlar. Yəni, pis başa düşməsinlər. Mən istəyirəm ki, yadlar ki, yoxlanmır, qoy özümkilər də yoxlansın. Yoxlanışdır, yəni heç bir insan mənlə inciməsin. Çünki burada dəfələrlə, baxın, bəzən dəfələrlə burada nə söylüyordular? Deyirdilər ki, Annanın ətrafını yoxlasınlar, Annanın ətrafını yoxlasınlar. Mən də istəyirəm, ətrafım yoxlasın. Olsun, sənin ətrafın kimdir, sənin doğmalarını? Anna, sənin bir bacın da var. Qəbələdə. Hə? Hə, qəbələdə. Həlimə? Həlimə bacım. Bizim anlayışımız yoxdur iş bu arada. Ana verdi. Elə... Mallı Şıxılda atamız bir, anamız ayrı. Qacarın bacısıdır. Qacar qardaşımın bacısıdır. O heç gəlib gedirmi sizə? Hə, gəlib. Bunlar hamısı gəlib gedirdi. Yəni, Mallı Şıxıdaylar hamısı gəlib. Sonradan nəsə gəlib getmədilər. Mən özüm evdə olduğum, mama tez-tez ora gedirdi deyə. Yəni, mən ora getmirdim. Mallı Şıxılıya? Hə, maşına görə. Vaxtı-vaxtında maşını tapanmırdım, arabama görə. Yəni, gediş-gəlişimiz olub. Yəni, mama çox gedirdi həddindən çox, ona görə da mən də getmirdim. Oradan elə ən çox əkinliyimi, mən özüm əkin əhmirdim, mamam oradan gətirdi. Pomidor, xiyar, lobya, adam başı üstündə Allah var. Malışıqlıdan? Əlbəttə ki, malışıqlıdan. Malışıqlıdan kimdən? Qardaşın gildən? Qacar qardaşım gildən. Onlar verirdilər, pay verirdilər. Hə, onlar heç vaxtı bizi əlboş yola salmayıblar, heç vaxtı. Yəni, onlardan mən pislik görməmişəm. Evdir, kim özü ilə aparacaq? Əgər bir ax kəfəni bizi biçib aparacaqlar, şükür eləyək. Ev var, dövlət mənim üçün boş şeydir. Əsas odur ki, bir töyox damım var, başımı soxmuşam. Ömrü boyu vardan, dövlətdən dövlətdən, nə qardaşlarla mən göz düşə bilmərəm. Onlar hamısı bu həyatda qalacaq. Öləndə görümdən heç birini aparmayacaq. Malışıqlıda həmin evdə sən 2 ay qalmışsan, hə? Malışıqda? Haçaq? Bir müddət əvvəl. Yox. Mən Mallı Işıqda heç vaxt qalmamışam. Anan gəl, o vaxt? Mən Mallı Işıqda uşaq vaxtı çıxanam, gedib qonaq kimi gəlmişəm. Yox, qalmamışam. Adil kişini deyirəm.
Adil kişini tanıyırsan mı alışıklıdan? Kimi? Adil, Adil. Adil? Ha, kalmışam. Kardeşimdi, kalmışam. Ne kadar kaldın orada? Orada olan evi var idi. Kardeşim bakıda olurlar. Mənim padrugama ev lazım idi. Gidib olan evinde, padrugama olan evin tuttum. Bir köpüksüz dedi ki, həm mənim kapıma bacama baksınlar, həm də ki, evdə də qalsın. Yəni kirayəsiz, yassız. Əfsaniyə? Hə, əfsanə orada qaldı. Niyə orada qaldı? Əfsanə atası gildə niyə qalmırdı? Onu bilmirəm. Yəni əfsanə həyatında olan insanla, yəni ev tutur. Göyçayda da o kirayə tutub, kirayədə qalırlar. Çox maraqlı məqamlar. Əfsanə tək qalmasın deyə. Onu da mən orada gecəni bir iki dəfə qalmışam. Onu da evi eşiyi yığışdırmışıq, təmizləmişik əfsanə ilə. Yenə çıxıb bizə gəlmişik. Yəni mən yad yerdə qalmamışam, öz qardaşımın evində qalmışam. Yəni Qacar qardaşım ki, yad hamısı ora yaxındılar. Vallahi bəzən danışdıqlarına qulaq asanda elə bilirəm ki, hansısa bir serialın hadisələrini eşidirəm mən burada və ümumiyyətlə nəinki kənd mühitinə aykırı olan o türklərin sözü olmasın, ümumiyyətlə belə də hadsiz aşırı sərbəstliyin və azadlığın dırnaq arası, yəni buna mən azadlıq sərbəstlik də deyə bilmirəm. Nəysə, olsun, mən həyat tərzini kimsənin həyat tərzini... Öz qardaşlarımın evində bildim, kimsənin həyat tərzindən işim yox mənim, amma yenə də bəzi şeylər var ki, anla, bax, mən bir şey söyləyim sənə. Elə insanlar var ki, onlar mütləq gəlməlidirlər. Bax, Günayı biz burada danışdıracaqdıq, sonuna qədər gedəcəkdik, qoymadın, gəlmədin. Çıxdı getdi, xahiş elədin, qoymadım gəlməyə. Bəzən insanlar düşünürlər ki, Zaur, sən bax bu Annanın dediklərinə niyə oturub durursan? Niyə onun dediklərini eləyirsən? Nəyə görə onun istəkləri ilə hər şeyi... Zahir müəllim, gəlsinləri yıxıb baltalamaqla yox, yanımda olsunlar. Vırmaqla yox, əzməklə yox. Bax, 5 manat mənə pul verib, 2 manat mənə pul verib, 1000 dəfə deməsin ki, haramın olsun. Gəl belə deyək, gəl yıxıb sürüməklə düz danışmağı və yalan danışmağı qoyaq tərəziyə. Biri var yalan danışmaq, biri var yıxıb sürmək qəsdən, biri də var doğrunu demək. Gəl doğru deməklə yıxıb sürməyi qoyaq kənara, bir tərəziyə qoysaq. Məsələn, mənə görə doğru danışsınlar, yıxıb sürmək yox, düzünü desinlər. Hətta ki, Günay xanım bir dəfə gecə gəlib bizə. Ondan başqa Günay xanım bizə gəlmib. Hətta deyir ki, Günay xanım deyir ki, mən anlayacaq. Anan itəndən, itməmişdən neçə gün qabaq Günayla münasibətlərin körlanmışdı? Günay bir xeylaq oldu olmağına, hətta bir ay çəkmədi. Sonra mamam itəndən sonra canlıya baxdım, gördüm tətqir. Sonra mənə ad günündə 2 dənə paltar vermişdi, uzun. Yox, anan zümrüt itməmişdən, bax zümrüt itdi, ayın 13-ü, deyək ki, zümrüt yoxa çıxdı. Zümrüt itəndən neçə gün əvvəl idi Günayla sənin qarşı-qarşıya gəlməyin, dalaşmağın? Mam itəndən sonra? İtməmişdən qabaq. Bir-iki həftə olar olmazdı. Çoxdur. Bir həftə. Yəni, bir həftə öncə sizin aranızda bir skandal yaşandı. Dalaşdınız. Heç o dalaşma mənim xəbərim yox idi. Allahım şahidim. Həm də balaca bir dava da olmayıb heç aranızda. Yox, böyük yox. Bir dava idi. Balaca dava deyil idi. Böyük söz söhbəti idi də, deyil mi? O canlı açmışdı, təqqir eləmişdi. Daha sonra sən oradan cavab vermişdin. Mənə şərt qurdu ki, mən hər zaman dəstək olanların canlısında oldum. O da girdi həmən. Bir də Mehribanla bağlı paylaşımını kim düzəldib elə montaj eləyib? Sən onu bacarmırsan. Mən özüm düzəltmişəm. Allah mənə olsun Ruhiyyəni heç. Özün düzəltmisən? Düzəltdirmişəm. Kimə? Adam var, düzəltdirmişəm. Çünki mən anama əziyyət çəkmişəm. Mən evim üçün kim nə bilər? Sən Mehriban xanım, anama əziyyət çəkdiyin kimi mən köhnə paltarda mən anama nə əziyyətlər çəkmişəm, Allah şahiddir. Bax, mən sənə bir şey deyim. Biz ana axtarışına çıxmışıq. Məncə sən bütün münaqişələrini, insan məsələn bir axtarışa gedəndə bütün münaqişələrini qoyar kənara, deyər ki, mən davamı eləyirəm, anamı axtarıram, tapıram, daha sonra mən davam kimləndirsə onunla da sübutlarımı qoyacam ortaya. Səbrimi ona görə eləyirəm ki, tapım anamı, daha sonra o skandallarımı insanlarla aparacam. Və mən sənə tövsiyə eləyirəm ki, sən belə etmə, hətta belə deyək də, müharibələr gedəndə belə daxili çəkişmələr sakitləşir ki, biz bir-birimizi daxildə qırmayaq, çünki bu saat bizim ümumi bir düşmənimiz var. Ümumi düşmənimizlə mübarizəmizi apararaq, daha sonra isə daxildə sonra hər şey bitər, ondan sonra daxildə çəkişməmizi apararıq. Reklamdan sonra dönəcəyik, mən sizə video göstərəcəm.
Bir neçə video var məndə, bir neçə videolar. Və bu bir neçə videonu bir-bir göstərəcəm. Sən Ləvənd bəy, daha gəldiniz. Xoş gəldiniz siz də Ləvənd bəy. Bir neçə adamla danışmışıq sizin ev məsələsi ilə də bağlı. Polis də işə keçib, iş başındadır və bu məsələ ilə birbaşa özü məşğul olur hüquq mühafizə orqanları. Bəzi adamlar var, onları səndən soruşacağam. Əgər yadındasa, hafizəndə qalıbsa, bunları mənə deyərsən, tamam? Oldu, reklam.